sən gözəl insansan, yaxşı adamsan. Mən səni bilsən nə vaxtdan bildim ki, sən saf adamsan. O mavzeleydə Leylin ölmüşdü, onun başının üstündə ağladı. Onda bildim ki, sən saf adamsan. Nətərsən qurban olum. Şükür Allah, sən nətərsən, nə var, nə yox. Yaxşıyam, şükür Allah. Axır mənim də çağırdın. Bu coşqunla aran nətərdir? Yola gedirsiniz? Yola da gedirik, gedməyən vaxtlarımız da olur. Olur, mən bəzi şeylər eşitmişəm. İndi onları montajda kəsəcəm. Elə-belə söhbət eləyə, narahat olma, qurban olum. Coşqunma yığıraq aralarda, özünə demək. Yığır nətərsən, nə qayıtsan. O gün deyirəm ki, ay coşqun, bəs Rafaeli qonaq çağırıram. Mənə qayıtdı dedi ki, hə, başqa nə var, nə yox. Dedim, yox, ey deyirəm ki, Rafael Valeskendorov sənin yanında var ha dostun. Onu qonaq çağırıram. Deyir səsin qırıq-qırıq gəlir. Madə.